Avtomobilinizin xarici görünüşünü dəyişmək haqqında fikirləşirsinizsə, növbəti süjetimiz məhz sizin üçündür. Bu həftə çəkiliş qrupumuz Hoqa emalatxanasına yollandı. Hoqa 2010-cu ildən qaraj adı ilə avtomobilin kuzasının müdafiəsi şəffaf plyonka ilə fəaliyyət başlamışdır və 2016-cı ildə rebranding olundu. Hal-hazırda Hoqa chip tuning, vinil, şüşələrin müdafiəsi, kuzo müdafiəsi, aquapaint və s. kimi xidmətləri göstərir. Hoqa hər bir işinə bir ili rəsmi şəkildə zaman verir.